Mən Əkbərov Fuad Mübarizoğlu 11 may 2018-ci ildə Abşeron rayon Fatmayı kəndində yerləşən mənzilimdə təmir tikinti etdiyim zaman mənə olan haqsızlıqlara qarşı olaraq cənab İlham Əliyevə, rayon icra başçısı İradə Gülməmmədova müraciət elədim. Onlar mənim müraciətimə dərhal cavab verdilər və mənə olan haqsızlıqları araşdırdılar. Və bu halda mənə halımdan istifadə edib bəzi qüvvələr ki var, hər hansı bir ağıllarına gələn sözlər yazırlar. Buna ehtiyac yoxdur. Mən dövlətimi sevən adamam. Əks halda mən bu insanları məhkəməyə verəcəm.